Ömrünün çox hissəsini xəstələrinə həsr edən Biləsuvar rayon mərkəzi xəstəxanasının həkimi Mürsəlov Mirnəsiyyət fəaliyyəti dövründən bugünə kimi çox uğurlara imza atıb. Hər zaman xəstələrinə qayğı ilə yanaşan həkim 44 günlük vətən müharibəsində yaralı gələn qazilərimizə öz yazdığı vətənpərvər ruhlu şeirləri səsləndirməsi ilə də yadda qalıb. Çalışdığı rayon mərkəzi xəstəxanasında hər zaman uğurları ilə seçilən Mirnəsiyyət həkim qeyd edir ki, həkimlik peşəsi ağır olsa da çox şərəfli bir peşədir. Biz də çalışırıq ki, öz peşəmizi layiqincə icra edək. 76-cı ildə Azərbaycan Dövlət Tibb Universitetinin pediatriya fakültəsinə daxil olmuşam. 82-ci ildə institutu bitirmişəm, 83-cü ildə pediatriya ixtisası üzrə internatura keçmişəm. Və 83-cü il avqust ayının 1-dən Biləsuvar rayonunun Kirov kənd xəstəxanasında pediatr kimi fəaliyyətə başlamışam. Xəstələri müalicə etmək çətinləşirdi və bir vəziyyəti yaxşılaşdırmaq üçün mənim təşəbbüsümlə haradasa bir 200-300 kateter alındı və evlərdə biz oksigen balonlarını təşkil etməklə xəstələrimizi müalicə etməyə başladı və beləliklə yüzlərlə xəstəliyi bu amansız ölümün pəncərəsindən qurtarmağa nail olduq. Və elə bu xəstəliyin kəskin dövründə 44 günlük vətən müharibəsi başlandı və biz eyni zamanda iki cəbhədə həm COVID-lə, həm də müharibə iştirakçılarına, əsgərlərimizə mübarizədə yardımda çalışırdı. 620 xəstə, deməli, orada əsgər və zabitlər bizim xəstəxanamıza gəldən müalicə aldılar və biz eyni zamanda həmin xəstələrin heç birinin COVID-ə yoluxmamasına nail ola bildik. Əsgərlərimiz burada olanda mən 2 gündən bir, 3 gündən bir onlar üçün poeziya günləri demək olar ki, aydında ayırmışdım. İşdən sonra 2-3 saat olacaq, yeni yazdığım şeirləri, qəhrəmanlıq haqqında şeirləri, onları demək olar ki, vuruşmağa həvəsləndən şeirlər yazıb onlar üçün oxuyurdum. Bu gəlməsin o dağlardan, Qarabağın şikəst səsi, havalansın qoy uzaqdan, Qarabağın bütöv səsi. Yer tapmayır o özünə, ey qıvrılır od içində, Qarabağda sızıldayır, ufuldayır yad içində, yer qarışıb, göy qarışıb, olubdu bərbad içində, göz önünə döyüş gəlir, qulağına güllə səsi. O gəlməsin o dağlardan Qarabağın şikəst səsi, havalansın qoy uzaqdan Qarabağın bütöv səsi.